Davam edirik. İranda etirazlarda 402 nəfər həlak olub. Bu barədə mərkəzi Norveçdə yerləşən İran İnsan Haqları Təşkilatı məlumat yayıb. Bildirilib ki, ölənlərin 58-i yaş 18-dən az olan şəxslərdir. Toqquşmalarda 54 polis əməkdaşı öldürülüb. Açıqlamada qeyd olunur ki, aksiyalarda 16813 nəfər həbs olub. Onlardan 524-ü tələbədir. Məlumata görə ölkənin 150 şəhərinə əhatə edən aksiyalar artıq 140 universitetin tələbələri də qoşulub.